Salam, xoş gördük hər birinizi. Bu günləri mən çox ləzzətli, dadlı, dadına doymayacağınız pirog hazırlayacağım. Hazırlamaya keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. Və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşın. İndi isə keçək hazırlanmasına. Hazırlanmaq üçün xəmir yoğuracağım qabın içərisinə 3 ədəd yumurta, 1 stəkan şəkər tozu əlavə edib, yumurtaları ağarınca edək qarışdırıram. Yumurta ile şeker tozu birlikte karıştırdıktan sonra 200 gram otak temperatüründe olan kereyağını elave edip tekrar mikser ile karıştırıram. Yağ da yaxşı həll olduqdan sonra 2 yemek kaşığı qatıq elave edirəm ve 1 çay kaşığı vanil, 1 çay kaşığı qabartma tozu elave edip tekrar mikser ile karıştırıram. Yaxşı qarışdırıb bitirdim və mikseri saxlayıb 500 gram öncədən ələdiyim unu əlavə edirəm. Unu az-az əlavə edirəm. Xəmiri yoğurub bitirdim. Gördüyünüz kimi xəmir bu qaydada alınmalıdır. İndi isə içlik hazırlayıram. İçlik üçün 6 ədəd almanın qabığını soyub rəndələyirəm. Almaları rəndələyib bitirdikdən sonra bir dərin qabın içərisinə əlavə edib, üzərinə yarım stəkan şəkər tozu və 200 qram xırda doğranmış qoz əlavə edib yaxşı qarışdırıram. İndi isə xəmiri rond şəklinə gətirib 3 hissəyə böləcəm. Xəmiri kvadrat formada yaymağa başlayıram. Xəmiri yayarkən bol undan istifadə etmək lazımdır ki, xəmir yapışmasın, rahat şəkildə yaya bilək deyə. Xəmiri yayıb bitirdikdən sonra bişirəcəyim qabın içərisinə yağlı kağızı yerləşdirib xəmiri əlavə edirəm. Xəmiri yerləşdirib bitirdikdən sonra hazırladığım içliyi 2 hissəyə bölüb, bir hissəsini xəmirin üzərinə əlavə edib hər tərəfinə yayıram. Xəmirin hər tərəfinə içlik yayıb bitirdim. İndi isə ikinci xəmiri yaymağa başlayıram. Yaydığım ikinci xəmiri də içlik əlavə etdiyim xəmirin üzərinə əlavə edib hər tərəfini bağlayıram.
və qalan içliyi də ikinci xəmirin üzərinə əlavə edib hər tərəfinə yayıram. İndi isə üçüncü xəmiri yaymağa başlayıram. Sonuncu xəmiri də yayıb digər xəmirin üzərinə əlavə edirəm və hər tərəfini yaxşı bağlayıram. Hər tərəfini bağlayıb bitirdim və 5-6 ədəd də üzərindən deşik açıram ki, bişərkən hava çıxsın, qabarmasın xəmir. Və öncədən isitdiyim 200 dərəcəli sobada 35 dəqiqəyə bişməyə qoyuram. Və üzəri üçün qlazur hazırlayıram. Qlazur üçün 3 yemək qaşığı şəkər tozu, 3 yemək qaşığı kakao və 5 yemək qaşığı da su əlavə edib yaxşıca həll edirəm. Qarışdırıb həll etdikdən sonra ocağın üzərində bişirirəm. Qaynayıb bişdikdən sonra üzərinə 100 qram kərə yağı əlavə edib təkrar bişirəcəm birlikdə yaxşıca qarışdırmaq lazımdır ki, kərə yağı tamamilə ərisin. Piroqum bişibdir, soymağını gözləyirəm. Hazırladığım qlazuru da isti-isti piroqun üzərinə əlavə edib hər tərəfinə yayıram. Qlazurunu hər tərəfinə yayıb bitirdikdən sonra mən gözləmədən dilimlər halında kəsməyə başladım. Və budur, mənim piroqum artıq gördüyünüz kimi hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Dadı mükəmməldir. İnanın ki, hər gün hazırlamaq istəyəcəyiniz bir piroqdur. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən müş olsun deyirəm. Və kanalıma abunə olmamışsınızsa, abunə olub zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videomu sonradan izləyib yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.